Dövlət Turizm Agentliyi və Medianın İnkişafı Agentliyi Azərbaycanın turizm potensialını tanıt mövzusunda keçirdiyi müsabiqə 20 sentyabr-20 oktyabr 2023 tarixlərini əhatə edəcək. Müsabiqədə iştirak edən yazı, televiziya süjeti və fotolar 5 nəfərdən ibarət müstəqil münsiflər heyət tərəfindən qiymətləndiriləcək. Pandemiya dövründə ümumiyyətlə Azərbaycanın turizmi tam başqa bir səmtdə başladı inkişaf etməyə, yəni nə səmtdə? Bundan öncə yəni hazır turlar nələr var idisə və əl çatan rayonlar, yolları yaxşı olan rayonlara ki, turistlər daha çox gedirdi, həmin rayonlar daha gözəl inkişaf edirdi, otellər tikilirdi. Amma yenə də orada ucqar kəndləri biz nəzərə almırdıq ümumiyyətlə. Resortlardan söhbət gedirdi, böyük 5 ulduzlu otellərdən, istirahət zonalarından gedirdi söhbət. Və hal-hazırda pandemiya dövrünü ümumiyyətlə müəyyən bir müddətdə rayonlar bağlıydı. Sonra rayonlar açılanda isə böyük bir avtobusların gəlişinə məhdudiyyət var idi. Və ondan savayı insanlar indi başladı o off-roadlarının, yəni cıplarla Azərbaycanın lap ucqar kəndlərinə getmək, dağlara qalxmaq, tarixi abidələrə baxmaq, ümumiyyətlə turizm növü dəyişikliyi zaman nəyi biz nəzərdə tuturuq? Siz bizi necə insanların fikri, insanların dünyaya baxışı tam dəyişdi. Təbiətə daha hörmətlə mi deyim, qədrin bilməklə mi deyim başladılar yanaşmağa və hal-hazırda bu proje nə deməkdir? Ümumiyyətlə, Azərbaycanı tanımaq məqsədi ilə bu foto, video materialları, yəni həm azərbaycanlılara çatdırmaq, həm dünyaya çatdırmaq. Hər nominasiya üzrə birinci yerin sahibləri cari ilin noyabr ayında Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində keçiriləcək Expo 2020 Dubay tədbirində Azərbaycan pavilyonunu ziyarət etmək üçün 3 günlük iştirak haqqı qazanacaq. İkinci yerin sahibləri Xarı Bülbül Hotelində qalmaqla Şuşaya 3 günlük səfər, üçüncü yerin sahibləri isə Şahdağ Turizm Mərkəzində 3 günlük səfər haqqı qazanacaq.